Bu idman növü çox maraqlı və fərqlidir. Söhbət milli idman növümüz olan zorxana oyunundan gedir. Zorxana sözündə zor güc, xanası məkan mənasını bildirir. Təklif edərdim ki, bu haqda bizə milli yığma komandanın böyük məşqçisi Xəyyam Orucov danışsın. Hoş gördük sizi. Hoş gördük. Bizə və tamaşaçılarımıza çox maraqlıdır ki, bu oyun növünü ümumiyyətlə biz necə tanıya bilərik? Zorxana bizim qədim milli idman növüdür. Nəinki bizdə, bütün dünyada ən qədim idman növlərindən biridir. Tarixdə deyilənə görə 3000 ildən çox yaşı var. Və qədimdə əsgərlərin döyüş hazırlığı üçün istifadə olunur. Orada istifadə olunan bütün alətlərdə hər biri bir silahı silah şəklindədir. Həmin silahın qədimdə məşq olub. Sonralar artıq bunu idman növü şəklində salıblar. Onu da bizim həm yerlimiz Puryayevəli adında bir pəhlivan sistemləşdirib bunu idman növü şəklində salıb ki, tək əsgərlər yox, həm kimin istənilən adam bu növlə məşğul ola bilsin və öz sağlamlığını qorusun. Burada tələbələriniz də var, səhv etmirəmsə. Təklif edərdim ki, praktiki yolla da baxaq buna, tələbələrinizdən olan məşq müddətinizə. Anam, əlbəttə, elə qılıncı məşq olan millə başlasaq, məncə yaxşı olar. Gördüyünüz bu alət qılıncın məşqi olan mil alətidir. Zorxanada qeyd edirəm ki, komanda yarışları var və fərdi çıxışlar var. Bu alətlər 3 kilogram ağırlığındadır hər biri və bunlar komanda yarışında istifadə olunur. Qaldırmaq ilk növbədə bu şəkildə olur. Arxaya yerləyib idmançı gətirir sinəsi üzərinə və buradan başlayır bunu işləməyə. Bu hərəkətin mənası nədir? Bu bir qılınc texnikasıdır da, həm də eyni zamanda. Və burada müxtəlif başqa hərəkətlər də var, çoxlu sayda. Yəni, idmançının artıq məharətindən asılıdır bunları necə istifadə edəcək. Necə idarə edəcək. Bəs idmançı bu 3 kiloluq belə deyək, aləti qaldırdığı zaman xəsarət almaması üçün hər hansısa bir öncədən məşq olurmu? Yoxdur. Adi isinmə hərəkətdə olur, oynaqları isinmə hərəkəti. Amma aləti tutanda da zədə almamaq üçün, məsələn, çox vaxt təzə gələn idmançı bu şəkildə tutur. Bu isə yəni başa dəyə bilir, bədəni zədələyə bilir, başı zədələyə bilir. Ona görə düzgün tutmaq texnikası bu uc hissədən olmalıdır. Bir də istifadə və işləmək istəyərkən, onu düzgün texnikanı bilməlidir ki, başına, bədəninə vurmasın. Yoxlaya bilərəm məndə. Əlbəttə, buyurun. Yerləyib qaldırmaq lazımdır. Belə. Vay, vay. Similərimin səsi. Belə. Yeni mindi bu? Bu hissə, gördünüz, siz də dibdən tutdunuz. Bu, yaxından tutun, bu hissədən. Aşağı indirin, kəmər nahiyyəsinə. Amma xanımlar üçün yüngül çəkisi olan alətimiz var. Mən hiss elədim bunun ağır olduğunu, bütün similərimin. Bunlar... Yorulur. Kişilər üçün olan alətdir. Yox, yox, çox çətin, çox ağır imiş. Mən buna yüngül olduğunu düşündüm. Bəs hal-hazırda tələbələriniz bizə bir yerdə, komanda şəklində bir oyun göstərə bilərmi? Əlbəttə, göstərə bilərmi. Məsləhətlisi məncə o da əlimi qırmamış. Bizim bir də var, şino alətimiz var. İndi uşaqlar, idmançılarımız şino aləti ilə də sikron hərəkətdə icra eləyəcək. O da bir ağırdır. O ağır deyil, sadəcə onun üzərində jimə bənzər hərəkətlər var ki, onlar da sinkron komanda yarışına aiddir və sinkron icra olunur. Onda baxaq. Nə qədər zamandır qalib olmuram bu yarışda fakt üzrə. Ona görə mənə çox maraqlı bir fakt lazımdır. Yəni, bu idman növünə. İdman növünə. İndiyənə qədər düzü bu barədə heç yerdə danışmamışam. Yəni, o qədər məlumat da yoxdur heç yerdə. Amma zorxanada 3 cürə bir işlənmə tərzi var. Birincisi sünnəti adlanır, ikincisi yarışdır. Üçüncüsü isə nümayişə çıxışdır. Bunlar bir-birindən nə ilə fərqlənir? Yarış-yarış qaydaları çərçivəsində gedir. Nümayişə çıxışda bu idman növünü daha rəngərəng
göstərmək üçün çox tədbirlərdə bundan istifadə olunur. Amma sünnəti çıxış var ki, onu mən günəcən heç vaxt deməmişdim. Sünnəti, yəni çox qədim zorxananın əsli olan bir növdür deyək. Növ deyil əslində, zorxananın köküdür bu. Yəni orada bir limit yoxdur sanki. Məsələn, Şinoki icra elədi bizim idmançılar, orada say yoxdur. Ola bilər 2 saat, 3 saat dayanmadan onu icra elə bilərlər. Yaxud da millərlə hansısa heç kim bilmir, kim dayanacaq, nə vaxt dayanacaq. Çünki qədimdə döyüş başlayanda heç kim bilmirdi, döyüş nə vaxt qutaracaq. Ona görə məşqdə də bilinmirdi ki, nə vaxt başlayır, nə vaxt qutaracaq. Və orada çox aralarda dualar var və bəzi adət-ənələlər var ki, idman eləyə-eləyə onu yerinə yetirirlər. Bütün bunlar sünnəti adlanır. Bu sünnəti barədə belə bir faktiki yerdə yazılmıyor. Hə, ki, inanmıram da könüllə özü bilsin. Ona görə məni gözləyin. Çox sağ olun. Buyurun.